Nizami Gencer'i dünya medeniyetinde dahi bir şahsiyet olarak, dahi bir şair olarak... Gürcistan'ın paytaxtında, Tbilisi şəhərində çox əlamətlər, hadisə baş verir. Bildiyiniz kimi, keçən il Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Nizaminin 880 ili münasibəti ilə sərəncam imzalayıb. Və bu sərəncam əsasında nəinki Azərbaycanda, nəinki yaxın ölkələrdə, yaxın qonşular, qonşu ölkələrdə, eyni zamanda bütün dünyada qeyd olunmuşdur. Silə UNESCO baş iqamətgahında bu çox təntənəli şəkildə qeyd olunmuşdur. Və Gürcüstan tərəfi bizdən xahiş elədi ki, bu sərgini Tbilisi Dövlət Rəssamlıq Akademiyasında təşkil edək. Nəzərə alaraq ki, Tbilisi şəhərində çoxlu bizim Nizami əsərlərinə yazan miniatürlərin arxivi var. Biz xahiş elədik ki, Nizamiyə həsr olunmuş sərgini təşkil etsinlər. Gürcüstanın Cəsarət Akademiyasında Nizami Gəncəvi 880 ilində həsr edilmiş sərginin açılışı oldu. Bu sərgiyə xüsusi təravət verən Gürcüstanın mədəniyyət və incəsənət xadimləridir, bizim dəyərli dostlarımızdır və eyni zamanda Azərbaycan Respublikası Mədəniyyət Nazirin müavini Sevda xanım Məmmədəlivanın səfəri çərçivəsində nazirlik tərəfindən təyin edilmiş Nizami medalının Azərbaycan və Gürcüstan mədəni əlaqələrin inkişafında xüsusi xidmətləri olan bizim dəyərli Gürcüstan dostlarımıza təqdim olundu. Cənab Prezidentin keçən müvafiq sərəncamına əsasən Nizamili çərçivəsində tədbirlər davam etdiriləcək. Bu il çərçivəsində Nizami Gəncəvin bir sıra əsərləri Gürcü dilinə tərcə olmuşdu və eyni zamanda ilin sonuna qədər Nizami Gəncəvə, Şotar Ustaveli paralelinə birgə buna dair elmi praktik konferansın keçirilməsi nəzərdə tutulur. Əminik ki, Nizami irsi, ümumiyyətlə Azərbaycanın Gürcüstanda olan tarixi, elmi, təhsillə bağlı, mədəb incəsənlə bağlı sarsılmaz tellərin təbliğ təşviq edilməsində bilavasitə Azərbaycan dövlətinin müvafiq qurumları və eyni zamanda Gürcüstanın adiyyəti qurumlarının birgə tədbirlərinin keçirilməsi nəzər tutulur. Огромная честь имя Низами – это мировая культура, так что для меня это та возможность, чтобы прикоснуться еще раз к азербайджанской культуре. У нас очень тесные связи, и вы знаете, первый музей Кавказа был в Тбилиси, и с тех пор у нас есть артефакты, связанные с азербайджанской культурой, и мы продолжаем это изучать, и я очень счастлив, что у нас была возможность это представить и азербайджанской публике в прекрасном центре Гейдара Алиева, и я надеюсь, что мы это продолжим. Наши отношения с нашими азербайджанскими коллегами это больше, чем коллегиальное. Gürcüstanın Rəssamlar Akademiyası və Axundov Muzeyinin birgə təşkilatçılığı Gürcüstan Azərbaycan Gürcüstandakı səfirliyin dəstəyi ilə belə gözəl Nizami Gəncəvin 880 illiyinə həsr olunmuş tədbir keçirildi. Bugün burada Azərbaycanın Mədəniyyət Nazirliyinin müavini Sevda xanım gürcüləri, gürcülərin tanınmışlarını mükafatlandırdı.